Adamın bir sözü var. Çığırmaya motorun cırıldı. Dalın cırıldı. Ne patlamıyor. Belli be oğlum ne seviyeni yersiniz etsin. 3-4 tane söz örgədiblər. Bütün Azərbaycan düşüb götüne. Hele o bölgede Ağcab anası bayişsi. Ne bileyim. Divara işleyenler çıkıblar, o açılış eləyir, bu toya getirir, o adam geldi, o adam geldi. Ne geri zekalısınız, Ağcabədi yığını, Ağcabədirlər. Sizin avtoritetler var, yeraltı dünyası, sizde ne oğullar var? Ağcabədirlər, boyunuzu yere soxum sizin. Yaxşı oğlanlar başımızın tacıdır. Qarabağda en çok şehit veren, en çok qazi veren Ağcabədi deyil mi? Ağcabədi için ben yaralanmamışam mı? Ömrümü Ağcabədi torpaqlarına, cavanlığımı çürütməmişəm mə? Utanmırsınız mə siz Ağcabədirlərə? Ayıb olsun sizə. Ayıb olsun Ağcabədirlər sizə. Yaxşı oğlanlarınız, xanımlarınız bacımızdır, başımızın tacıdır. Ancaq şərəfsiziniz çoxdur və o torpaqdan şərəfsiz çıxanda mən yanıram. Puy sizin üzünüzə, yaxşılardan iraq. Tüy sizin yüzünüze. Tozlu gəlib Ağcabədi. Mən zamanında məndən də qabaq, məndən də sonra. Tozlu gəlib Ağcabədi də şəhid olur, qazi olur. Ağcabədinin yaxşı oğlanları da şəhid olur, qazi olur. Ancaq sürtük yığını düşüblər Adəmin poxunu, dalını yalamaqdan məşğuldurlar. Tüy sizin yüzünüze. Tüy sizin yüzünüze. Sabah hökumət dəyişəndə yenə bərdəllərə lağ eləyirdi. Bərdəllər baboşu daşlayırlar. Daşlayırlar. Baboşu necə sıxışdırırlar? Ona görə baboşu Bakıda köçürlər də. Bərdəllər baboşa görə deyirəm ha sizə. Bərdəllər baboşa görə siz qəhrəman bölgə status almayacaqsınız. Ağcabədirlər. Buradan sizə deyirəm. Siz qəhrəman, hansı, necə deyirəm, festivallı bölgə olmayacaqsınız, qəhrəman bölgə olmayacaqsınız. Əlavə devlet, əlavə infrastrukturlar sizə qoyulmayacaq. Gedin deyəcəm Adəmin dalını yalayın, dilinizi soxun Adəmin dalına. Şərəfsiz köpək uşağı, yaxşılardan iraq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, can Azərbaycan, belə şeylərə diqqət edin dostlar. Dostlar belə şeylərə diqqət edin. Aziz həmvətənlər, dəyərli bir sürtük başına da yığdı 20-30-40-50 sürtüyü. Bir rayonun adını itin götünə soxdu, çıxartdı. Ağcabədinin böyük bir hissəsi haramı düzüdü. Haram torpaqlardı ora. Haram. Orada heç nə yetişmir düzəməli. Orada ancaq karvan oldu, qaçaq malçılıq oldu. Mən bir tərəf o afşarlar, mafşarlar o bölgədə mən çox xidmət edəmişəm. Bir əməli salih adam olun, Mən çox eşitmişəm, ayağı dağa dəyməyən kişidə, hər kişidə kişilik olmaz. Bəsdirin, Ağcabədi deyəndə Adəmlə yada düşülür. Hasa bir cındır balası cındırla. Bərdə deyəndə baboşla yada düşülür. Bəli, toz deyəndə tünzalə kimi cırıqdan yada düşülür. Elə olur, elə olur. Təsəvvür ediniz, Einstein, dünya absat Einstein'in sözleri üzərində durur. Dünyanı titredir Einstein. Einstein o boyda gözəl şəkillərini paylaşmırlar. Bir dənə dilini çıxardıq deyə, hər yerdə onun dilini çıxartdığı şəkilləri paylaşırlar. Belə olur da. O boyda Ağcabədin indiyə kimi nə qədər şəhid verib, qazi verib, onunla adı ölçülməyəcək, Adəmlə ölçək. Poxunuzu yığın, cındırlar. Adəmin və onun ətrafındakıları deyirəm, poxunuzu yığın, inan Allaha deyirəm. Oğraşam yalan deyirəmsə, inan Allaha deyirəm. Bu, tiktokerlər var, Ləman, Baboş, Bayram, hamısı. Hamısı onlarla şəkil çəkdirən, onlara açılışı aparan, onlar hökumət dağıldısa qaçın ölkədən. Bax, hökumət dağıldı eləmi? Adəmlə bir şəkili olan belə qaçın ölkədən. Adəmi paylaşan kanal səhvə sahibləri qaçın ölkədən. Bax, mən deyirəm sizə. Mən deyirəm sizə.
Ayo jizni varam deyənlər belə nə bilim nələr göstərən. Qaçın ölkədən. Qaç Əzrailiniz gəlir. Qaçın ölkədən. İlhamı yaltaqlıq eləyənlər, trolluq eləyənlər. Bir dənə mesaj çıxa ortaya profil. Bir dənə trolluq eləyən nömrə çıxa. Qaçın ölkədən. İnanın Allaha ciyərinizi sökəcəm. İnanın Allaha 100 min də olsa təmizləməyə gəlirəm. Hər yeri kəsib atacağım. Dedim ha sizə. Dedim ha sizə. Kəsib atacağım ha. Mən burada durup səslə toplamaq istəmirəm ha. 90% Azərbaycan xalqının haqq səsi olacağım. 10% o sür sürtüklər, dala girənlər. Hamısını kəndirdə sallandıracağım. Ma dedim mən. Görəcəksiniz. Mən bilirəm hansı qüvvələrin gücünlə gələcəm. Mən bilirəm bu baboşa 45 min baxan xalq mənim durup prezident gətirəndim ha. Məni sevənlər Azərbaycanda yetər mənə, bəs edər mənə, az da olsalar. Amma bir halda ki, qabil sevənlərlə, baboş sevənlərin, bayram nurlu sevənlərin səsi eyni dərəcədə olacaq, pu səsin içinə tüpürüm mən. Pu səsin içinə tüpürüm mən. Nə də Amerika trilyonlar qoyacaq ki, Amerika trilyonlar koyacak, Rusiyanı dağıtacak, sökecek, dökecek ki, ne de fırkana 110 bakan 110 min geri zekalı fırkan kimisini birini getirsinler, prezident seçsinler Azerbaycan'da. Ha? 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 Bu millet bilmirler, geri zekalı milletdir. Ne de indiye kimi seçsiniz? Elçi Bey siz seçtiniz. Ha? O boyda ağıllı adamlar dura dura ağızı cırğı nə getdiniz ha ora? Heydər Əliyevin tələbəsini, soy kökü bilinməyən yaramazı. Yoxsa Ayaz, yoxsa Vəzirov, yoxsa nə bilim İsa Qəmbər, bu gezdi kürdü İsa Qəmbər. Ha? Yoxsa Erdoğan seçildi, Türkiyə Erdoğanı mı seçdi? Lazım olan qüvvələr gətirdi. Və lazım olan qüvvələr Azərbaycanın təmizliyini istəyəcəksə, Azərbaycan NATO-ya, Avropaya götürülməsini istəyəcəksə, götürülməsini istəyəcəksə, qabili gətirəcək. Yox, əgər oyun oynamaq istəyəcəklərsə, qabili gətirməsələr də qabil bilir nə edəcək, narahat olmayın. Dəyərli əməkdaşlar,